Qazaxın Ermənistanın işğal altında olan 4 kəndi, Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrımlı və Qızıl Hacılı kəndləri danışıqların nəticəsi olaraq Azərbaycana geri qaytarılıb. Bu barədə razılıq iki ölkə arasında dövlət sərhədinin delimitasiyası üzrə Dövlət Komissiyası və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 8-ci görüşündə əldə edilib. Sərhəd xəttinin bu hissələrinin təsviri koordinatları yerdəki geodeziya ölçmələrinə əsaslanaraq dəqiqləşdirilməsi nəzərə alınmaqla tərtib olunacaq. Bu tərəflər arasında 15 may 2024-cü ilədək müvafiq protokol təsvirlə sənədləşdirilərək razılaşdırılmalı və imzalanmalıdır. Tərəflər sərhəd xəttinin razılaşdırılmış hissələrində öz sərhəd xidmətlərinin eyni vaxtda və paralel yerləşdirilməsi üçün tədbirlər görmək məqsədi ilə öz hökumətlərinə müraciət edəcəklər. Delimitasiya prosesi tam başa çatana qədər protokol təsvirdə göstərilən sərhəd xəttinin hissələri delimitasiya edilmiş hesab olunacaq. Delimitasiya prosesi 1991-ci il Almata bəyannaməsinə əsaslanacaq. Artıq 4 ildir Qarabağda yenidən qurma işləri aparılır, amma hələ də ərazilərimizdə erməni cinayətlərinin izinə rast gəlirik. Xocavənddə partlayıcı qurğular aşkar olunub. Xocavənd kəndi ərazisində şərab zavodunun yaxınlığındakı fermada tapılan partlayıcılar zərərsizləşdirilib. Yeri gəlmişkən Mina Təmizləmə Agentliyi vətəndaşları təhlükəsizliyinə əmin olmadıqları ərazilərə, obyektlərə daxil olmamağa, tanımadıqları əşyalara toxunmamağa çağırır. Azərbaycan ordusunda Xəzər səması 2024 hava hücumundan müdafiə taktiki təlimi keçirilib. Hərbi dəniz və hərbi hava qüvvələrinin birgə təliminə 300 nəfərədək şəxsi heyət cəlb edilib. Xəzər dənizinin Azərbaycana məxsus sektorunda dəniz enerji infrastrukturunun müdafiəsi, şərti düşmən hədəflərinin məhvi, eləcə də digər döyüş tapşırıqları uğurla icra olunub. İki mərhələdə keçirilən taktiki təlimdə şəxsi heyət qarşıya qoyulan bütün tapşırıqların icrasında yüksək peşəkarlıq nümayiş etdirib. Böyük yetili ölkələrinin xarici işlər nazirlərinin İtaliyanın Kapri adasında keçirilən iki günlük görüşü başa çatıb. Nazirlər görüşün nəticələrinə əsasən 3 kommunike qəbul ediblər. Yaxın şərqdə vəziyyətlə bağlı kommunikedə İranın İsrailə hücumu pislənib, İrana qarşı əlavə sanksiyaların tətbiqi fikri irəli sürülüb. Nazirlər eyni zamanda Qəzadakı münaqişə, Qırmızı dənizdə naviqasiya, Yəmən və Suriya məsələlərinə də toxunublar. Ukraynaya dəstəyi ifadə edən ikinci kommunikedə isə bu ölkəyə hərbi, iqtisadi, siyasi və humanitar yardımın davam etdiriləcəyi vurğulanıb. Üçüncü kommunikedə nazirlər qlobal problemləri önə çəkiblər. Qanunun aliliyi, humanitar prinsiplər və beynəlxalq hüquq, o cümlədən BMT nizamnaməsi və insan hüquqlarının müdafiəsinə sadiqlik ifadə olunub. Bu arada son məlumata görə Amerika Birləşmiş Ştatları Konqresinin nümayəndələr palatasında Ukraynaya növbəti yardım paketi prosedur xarakterli səs vermədən keçib. Sənədin lehinə 316, əleyhinə 94 konqresmen səs verib. Qurum həmçinin İsrailə yardım paketini də prosedur səs verməsinə çıxarıb. Bu layihə də dəstək qazana bilib. Rusiya, İran və Çin təhlükəsinə qarşı mübarizə istiqamətlənən sənəd Konqresin aprelin 20-sində keçirilən iclasında geniş müzakirəyə çıxarılacaq. Ukrayna və onun müttəfiqləri yardımın ümumi məbləği 61 milyard dollar təşkil edir. İstanbulda torpaq sürüşməsi baş verib. Bu barədə TRT Haber məlumat yayır. Hadisə Qazi Osman Paşa rayonunda qeydə alınıb. Sürüşmə nəticəsində 14 ev zərər görüb, 70 nəfər təxliyə edilib. Təbiət hadisəsi zamanı ölən və ya yaralanan yoxdur. NATO Müdafiə Nazirləri Ukraynaya havadan müdafiə sistemləri də daxil olmaqla hərbi yardımı artırmaq barədə razılığa gəliblər. Bunu NATO baş katibi Jens Stoltenberg, NATO-Ukrayna Şurasının bugünkü iclasının yekunu ilə bağlı keçirdiyi mətbuat konfransında deyib. NATO baş katibi Almaniyanın Ukraynaya əlavə Patriot batareyalarının ayrılması qərarını təqdir etdiyini deyib və bildirib ki, NATO müttəfiqlərində Ukraynaya veriləcək kifayət qədər Patriot və digər havadan müdafiə sistemləri var. Baş katib məxfi məlumat olduğu üçün rəqəmləri açıqlaya bilməyəcəyini deyib. NATO baş katibi əlavə eləyib ki, iclas zamanı bir neçə NATO müttəfiqi Ukraynaya dəstəklə bağlı konkret vədlər veriblər. Niderland Ukraynaya hava hücumundan müdafiə və artilleriya sursatı üçün 200 milyon avro əlavə hərbi yardım ayıracağını bəyan edib.
Qlobal müdafiə xərcləri 2023-cü ildə ilk dəfə olaraq 2 trilyon Amerika Birləşmiş Ştatları dollarını keçib. Bu barədə Birləşmiş Ştatların müdafiə texnologiyaları sahəsində konsaltinq şirkəti Forecast International hesabatında deyilir. Hesabata görə müdafiə xərcləri 10.4% artıb. Hərbi ehtiyaclara ayrılan xərclərin 2.12 trilyon Birləşmiş Ştatlar dollarının yüksəlməsinin səbəbləri arasında Ukrayna və Qəzza zolağındakı münaqişələr, Qırmızı Dəniz regionunda vəziyyətin gərginləşməsi var. Bundan əlavə, ekspertlər 2030-cu ilə qədər müdafiə xərclərinin daha da artmasını istisna etmirlər. Martın sonunda və aprelin əvvəlində Selsi üzrə 40 dərəcədən yüksək ölümcül istilər Qərbi Afrikanın bir çox ölkəsini bürüyüb. Bu barədə World Weather Attribution qrupunun məlumatında qeyd olunur və bildirilir ki, Mali və Burkina Faso regionunda temperatur göstəriciləri o qədər yüksək olub ki, bu vəziyyəti 200 ildən bir baş verən hadisə ilə müqayisə etmək olar. Qrupun iqlimşünasları hesab edirlər ki, qlobal iqlim dəyişməsi ekstremal istilərin yaranmasında əsas rol oynayıb. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 13-18 dərəcə isti, gündüz 24-29 dərəcə isti olacaq. Rayonlarda havanın əsasən yağmursuz keçəcəyi, amma gündüz bəzi dağlıq və dağətəyi ərazilərdə qısa müddətli yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu 12-17 dərəcə isti, gündüz 25-30 dərəcə isti olacaq.